Silahlı qüvvələrimiz Rusiya sülhməramlılarının müvəqqəti məsuliyyət zonasında olan erməni quldur dəstələrinə səs gücləndiricilər vasitəsilə xəbərdarlıq etməyə başlayıb. Erməni dilində edilən müraciətdə deyilir: Erməni millətindən olan vətəndaşlara müraciət. Siz Azərbaycan Respublikasının ərazisindəsiniz. Burada istənilən fəaliyyət Azərbaycan qanunları ilə tənzimlənir. Rəsmi icazə olmadan etdiyiniz hər şey qanunsuzdur. Hazırki mühəndislik işiniz qanunsuzdur. Müharibəyə hazırlaşmayın və ərazimizdə sərhəd qurmağa çalışmayın. Burada yaşamaq istəyirsinizsə, Azərbaycan qanunlarına əməl edin. Təhlükəsizliyiniz üçün işi dayandırın və dərhal ərazini tərk edin. Əks halda sizə qarşı güc tətbiq olunacaq. Zərərlərinizə görə məsuliyyət daşıyırsınız. Özünüzü və ailənizi təhlükəyə atmayın. Ərazini tərk edin. Müraciətdə qeyd olunur ki, Azərbaycan hakimiyyətinin rəsmi icazəsi olmadan hər hansı kənd təsərrüfatı işləri qanunsuzdur və müvafiq icazə almadan iş ərazisini tərk etməyə borcludurlar. Fidan Şakir qızı, İTV Xəbər.